Səbr, ibadət, rəhmət, bərəkət kimi qəbul edilən Ramazan İslam dünyasının ən müqəddəs aylarındandır. Bu ayın vacibliyi yalnız oruç tutmaq və namaz qılmaqla məhdudlaşmır. Qurani Kərimin nazil olduğu Qədir gecəsi məhz bu aya təsadüf edib. İl boyu müsəlmanlar Ramazanı məhz buna görə həsrətlə gözləyir. Allaha ibadət, günahlardan təmizlənmək və dualarının qəbul olması üçün. Kızlar gəlib yardım edirsiniz iftar süfrəsini hazırlamağa. Günün ən gözlənilən anı tutulan orucun açılması vaxtıdır. Elə bu mübarək vaxtda Qardaşovlar ailəsinin qonağı olduq. Ailə iftara hazırlaşır. Aysil xanım mətbəxtə vargel edir, qızları süfrə qurur. Limonlar da götür. Ailə başçısı Eynal 70 yaşlarından oruç tutur, namaz qılır. Ramazan onun və ailəsinin səbirsizliklə gözlədiyi aylardandır. İftara az qalıb, gəlin oturun. İftar süfrəsi onlar üçün özəldir. Budur, artıq azan vaxtıdır. Eynal bugünün duasını oxuyur. Bismillahirrahmanirrahim. Allahümme ləkəsumtu və alə rizqə iftartu. Ve aleyke tevakkaltu ya vasiyel mağfiret ixfirli. Allah'ım sana görüş tuttuk, sana nimetlerine iftar edirik. Oruçlarımızı kabul edin. Ramazan ayı benim için önemli aylardan biri olub. Yani dediğim gibi valideynlerimin sayesinde olub bu. Ve nisbətən sonraki dövrlerde müəyyən yaş həddi hayatı dərk edilmək, oxuduğumuz ədəbiyyatlar, mütaliələr nəticəsində Ramazan ayının daha çox bağlantılar yaranıb. Süfrə başına toplaşıb, həm gündəlik qayğılarını bölüşür, həm də bu müqəddəs günlə bağlı oxuduqlarını, bildiklərini övladlarına danışırlar. Ailə başçısı deyir ki, elə Ramazan ayının fəzilətlərindən biri paylaşmaqdır. İnsan özü-özünü tanımaq istəyirsə, bu aya üst tutmalıdır. Bu ayda biz ən maksimal həddimizə çatırıq, insani baxımdan, mənəvi baxımdan ən maksimal həddimizə çatırıq və orada biz nə isə oyuq, artıq biz kiminsə üzərinə hər hansı bir məsuliyyəti ata bilmirik. Orada biz əgər yüksək məqama çata biliriksə, mənəvi baxımdan ali məqamlara çata biliriksə, o oluruq. Bu ay qadınların məsuliyyəti daha da artır. Elə Aysil Qardaşova kimi. O həm çalışmalı, həm də ev işlərini elə tənzimləməlidir ki, ailəlikcə iftar süfrəsinə vaxtında əyləşə bilsinlər. İxtisası müəllimlikdir. Düzdür, müəyyən qədər çətinliklər olur. Nə baxımdan? Çünki səhər dərsdə uşaqlara danışıram və evdə gəlib uşaqların dərslərinə məşğul olanda bu əlavə məsuliyyətlərimi çoxaldır. O baxımdan Ramazan ayında qismən çətinlik yaşansa da, amma Allah burada elə bir tövfiqat qoyub ki, Ramazan ayı öz ab havası ilə bu çətinliyi aradan aparır. Onlarla şagirdə müəllimlik etməklə yanaşı, Aysil Qardaşova iki qız övladının da həm müəllimi, həm dostu, həm də sirdaşıdır. Qızlarına İslam dininin incəliklərini, xüsusiyyətlərini həssaslıqla öyrədir. Elə bunun nəticəsidir ki, yaşlarının az olmasına baxmayaraq, onlar da valideynləri kimi oruç tutur, Allaha ibadət edirlər. Məşhur türk psixoloqunun bir deyimində demək istəyirəm sizə, Doğan Cücəloğlunun. Deyir, uşaqları yaşam məqsədinizə, bir də inanclarınıza uyğun böyütməyin. Çünki bu, onların azadlıqlarını əlindən alar, onlar üçün həbsxana olar. Siz özünüzü kəşf edin, özünüz olduğunuz kimi yaşayın. Əgər onlar sizin dediklərinizi eləyərlərsə, bu əslində onlar üçün azadlıq olar. Biz elə yaşamımızda bunu rəhbər götürürük, həyatı Allah dediyi qaydada yaşayırıq. Onlara yaxşı örnək ola biliriksə, nə yaxşı bizə. Ramazan özünə qayıdışdır. Nəfsimizin paklığı, arındığı aydır. Nəfs isə təkcə mədəmizin dözümlülüyü ilə ölçülmür. Gözümüzün, könlümüzün, əqlimizin, ruhumuzun orucudur Ramazan. Ramazan ayı Qurani Kərimdə adı çəkilən yeganə aydır. Ayların içində ən fəzilətli aydır və Peyğəmbərimizin buyurduğuna əsasən Ramazan ayı Allah ayıdır. Ramazan ayı bərəkət, bağışlanma ayıdır.
Ramazan ayı ona görə fəzilətlidir ki, Ramazan ayında Qurani Kərim nazil olur. Ramazan ayı insanın öz nəfsi ilə mübarizəsi üçün münasib bir fürsətdir. Ramazan ayı boyunca insan imtina etmək xüsusiyyətini özündə formalaşdırır. Ramazanda yaxşı əməllərə və ibadətlərə qat-qat artıq savab yazıldığı üçün adi günlər kimi keçirməməliyik. Bu ayda insan daha çox zikir, şükür, təfəkkür, ibadət və faydalı əməllərlə məşğul olmalıdır. Ramazan ayı həm də ictimai-sosial münasibətlərə müsbət təsir göstərir. Çünki oruç tutmaqla yanaşı həm də iftar süfrələri açılır. Ramazan ayı yardımlaşma ayıdır. Ramazan ayı mərhəmət ayıdır. Peyğəmbərimiz buyurur ki, bu ayda böyüklərinizə saygı göstərin, kiçiklərinizə mərhəmət göstərin. Bu ayda dualar qəbul olunur. Sağlamlıq və xoşbəxtliyin sadəcə mədəni doldurmaq olmadığına öyrədən, ruhu yüksəldən, sevinç və ümidlə qarşılanan aylardan biridir Ramazan. Təkcə insanın yeməkdən imtina etməsi kifayət eləmir. İnsan bütün bədən üzvlərini günahdan qorumalıdır. Gözünü harama baxmaqdan, dilini qeybət etməkdən, yalan danışmaqdan, qulağını haram sözlərdən qorumalıdır. Bir sözlə, oruç gözümüzün nuru, ruhumuzun güc qaynağıdır. Həyatın içində başqa bir həyat yaşadan, qəzəf və xudbinliyin qarşısına alan müqəddəs aylardan biridir Ramazan. Allah orucunuzu qəbul eləsin.